Biz birinci saatten sonra seninle bir aile olacağız. Ben ne dedim? Ama bakayım. Yadımdan çıkıp uşağa da zəng eləməmişəm. Ha ana qurban. Ana gəl mənə apar buradan. Kim deyib xətribə? Davud deyib xətribə? Zəhrə yanındadır. Ver görüm telefonu ona. Qızlar nəsə deyib sənə? Düzünü de mənə. Deyirəm axı heç kim heç nə deməyib. Əksinə çox yaxşı davranırlar mənə. Ana. Mən deyəsən tələsdim. Mənə bax. Bəlkə başqa nəsə olub mənə demirsən. Apar kəbini zah kəstirməyiblər sənə. Hə ana kəbin də kəsilib hər şey yaxşıdır. Deyirəm axı tələsdim. Səhv qərar verdim. İstəmirəm. Pişmanam. Ay Gülşən, ana qurban sənə necə pişmanam? Axı biz söz danışmışıq. Bax, özün də deyirsən ki kəbin də kəstiriblər. Daha nə istəyirsən? Mən burada necə qalacağam? Öyrəşə bilmirəm. Ana qurban sənə, necə yəni öyrəşə bilmirəm? Mənim gözəl qızım, getdiyin hələ bir gün deyil. Öyrəşəcəksən, hər şey yaxşı olacaq. Yəni deyirsən, öyrəşəcəm? Mən bilirəm ki, sən məni peşman eləməyəcəksən. Qaynananla mehriban ol, baldızlarınla mehriban ol. Yaxşı mənim balam. Hər şey yaxşı olacaq. Yaxşı. Sağ ol, ana qurban. Deyəsən, biz doğrudan da tələsdik axı. Allah axırını xeyir eləsin.